Dünyanın ən mürəkkəb zirvələrinə Azərbaycan bayrağı ilə imza atan, qorxularına qalib gələn bugünkü qonağımız odur. Dünyanın ən hündür zirvəsi Everest-i fəth etmiş ilk Azərbaycanlı İsrafil Aşurlu, Azərbaycan Alpinizm Federasiyasının sabiq prezidenti. İsrafil Əlioğlu Aşurlu 16 yanvar 1969-cu ildə Bakıda dünyaya gəlib. Bakıdakı 6 saylı orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Neft Akademiyasının Energetika Fakültəsində təhsil alıb. Hazırda Moskvada yaşayan Aşurlu telekommunikasiya sahəsində fəaliyyət göstərir. 1999-cu ildə Himalaydakı Kançincanga zirvəsinin ətəklərinə turistik trekkinga yollandıqdan sonra onda alpinizmə maraq yaranıb. İsrafil Aşurlu bütün qitələrin ən yüksək zirvələrini fəth edərək 2007-ci ildə ilk Azərbaycanlı kimi alpinistlərin qeyri-rəsmi 7 zirvə klubuna daxil olub. Vaxtilə Beynəlxalq Alpinizm və Qayaya Dırmanma Federasiyasının komitələrində də fəaliyyət göstərən həmyerlimiz 2010-cu ildən 2016-cı ilə kimi Azərbaycan Alpinizm Federasiyasına rəhbərliyi edib. O həmçinin buza dırmanma üzrə beynəlxalq dərəcəli baş hakimdir. Ailəlidir, 2 oğlu var. Nailiyyətlərinə görə 2009-cu ildə tərəqqi medalına layiq görülən İsrafil Aşurlu bugün imzanın qonağıdır. Everest-i fəth edən ilk Azərbaycanlı, dünyanın bütün qitələrinin ən hündür zirvələrində olan alpinist və Azərbaycanın kənarda yaşasa da hər zaman bayrağımızı ən yüksək zirvələrə sancmağa hədəfləyən insan İsrafil Aşurlu imzaya və Azərbaycana xoş gəlmişsiniz. Çox sağ olun, Məmin xanım. 2 günlük cəmi gəldiniz Bakıya və bizim verilişimizə vaxt ayırdınız. Bunun üçün də ayrıca təşəkkürlər. Vaxtında tutmuşsunuz məni. Gəlin, başlayaq sizin uşaqlığınızdan. Ümumiyyətlə, uşaqlığınız Bakıda keçib, səhv etmirəmsə. Bəli, Bakıda anadan olmuşsunuz. Hansı rayonu, hansı qəsəbə, hansı məhəllə? Demək olar ki, hal-hazırda demək olar ki, mərkəzdə. 5 mərtəbənin yanında şahmat klubu var. Hələ o binada yaşayırdım. Hələ indi də anam orada yaşayır, hələ orada da qalırım. Nələr yadınızdadır uşaqlığınızda? Necə keçib? Uşaqlıq dostları, uşaqlıq oyunları, uşaqlıq sevinci və yaxud da nə bilim, kədəri? Bilirəm ki, anam danışıb mənə ki, anadan olanda Bakıda möhkəm qar yağırdı. Və ondan sonra mən heç vaxt Bakıda əməli başda qar görməmişim. Ola bilək ki, haradasa link var ki, mən soyuğu sevən bir adamım. Baxmayacaq ki, Bakıda anadan olmuşam. Atasız böyümüşəm mən və ana həmişə məni çalışırdı ki, tutaq ki, bütün sinif getdi gimnastikaya. Sonra anam işidib ki, kim gimnastikaya məşğul olmur, boyu balaca olur, götür məni oradan. Uşaqlar yeblər hovuza. Sonra kimsə deyib ki, miningit ola bilər, oradan da məni götürüb. Sonra belə-belə mən normal bir idmanla məşğul olmurdum. Həm də bütün sinifdə ən balaca məyilim və fiziki məndən güclü olublar uşaqlar. Tutaq ki, buraxmırdılar məni evdə, həyətə, futbol oynamırdım. Sinif yoldaşlarını da götürmürlər, komanda yeməyə götürmürlər. Həmişə zavarota qoyublar ki, top şey olanda gətirərsən. Cılız olmuşsunuz, yoxsa? Cılız, arıq, cılız olmuşsunuz. Arıq, mən zəif olmuşam, demək olar ki. Yaxşı müəllimimiz vardı, Şanayev Rüstəm Ruslan. 6 nömrəli məktəbdə oxumuşam mən. Şanayev Rüstəm Ruslan, o mənlə məşğul olurdu. Və idmana mənə biraz yaxınlaşdırdı məni. Və ondan sonra əskərdə olmuşam. Əskərdə mən düşdüm, belə şey, desantin vasikaya düşdüm, orada variant yoxdur orada. Deməli, yaxşı fiziki bizdə orada hazırlayırlar bizi. Və ondan sonra gəldim, Bakıya qayıtdım. O vaxtı bütün cavan uşaqlar karateyli məşğul olurdu. Mən də onlarla qoşuldum. Karateyli məşğul olurdum və biraz şeylə. Və ondan sonra məndən asılı olmayan yollarla mən yavaş-yavaş alpinizmə yaxınlaşdım. Təklif gəlib mənə ki, bir qrup gedirdi Hindistana, onlar planlaşdırırlar trekking getməyə. Mən də başım çıxmırdı, trekking nədir? Elə xaricə ilk dəfə getdim və qrupun rəhbəri, SSR-in, keçmiş SSR-in idman ustası Rufin Arifiyev olub və onunla tanış oldum və xahiş elədim ki, onlar mənə bu alpinizmə biraz yaxın olun. Və o mənə dedi ki, problem deyil. Tacikistəndə yerləşən Fan dağlarda vertikal alpinizm düşərgəsinə mənə təklif eləyib. Birinci mənə getdim oraya. Orada üçüncü dərəcəni bağladım. Və ondan sonra get-gedə yavaş-yavaş başladım dağlara getməyə. Gedirdim, ləzzət almaq üçün gedirdim. Çünki çox maraqlı bir ölkələrə gedirdim, maraqlı bir yerləri görürdüm. Ondan əvvəl, deməli, 28-li yaşamışam, acə heç vaxt dağlarda olmamışam. Və mənim üçün
təzə bir... 28 yaşında başlamışsınız. Bəli, bəli. Mənim üçün təzə bir dünya oldu. Kimsə desədi ki, mən deyədi ki, mən dağlara gedərəm, mən heç vaxt qəbul etməzdim bunu. Çünki elə bir məqsədim yox idi. Sadəcə bir səfər sizə... Başa düşmürdüm, cəmaat niyə yer oraya gedir. Çətinlik görür orada, ki, əziyyət çəkir, niyə görür və öz pulunu xərcləyir sözsüz. 2001-ci ildə Kilimanjaro fəth edildi. Bəli, həmin... 5.895 bəli, bəli, həmin Rufina Arefiyeva qadın orada ekspedisiya qurmuşdu və mənə dəvət elədi ki, mən qoşulum onlara bu Afrikanın ən hündür nöqtəsidir. Və ola bilər ki, yeganə yerdir ki, harada siz Afrikada qar və buz görə bilərsiniz. O səfər mənim üçün çox belənki maraqlı idi, çünki məktəb vaxtında mən çox Şiminqoy kitablarını oxuyurdum, onu da Afrikadan, Kilimanjaro haqqında çox yazırdı. Və mənim üçün çox maraqlı idi. Orada deyirlər ki, haradasa yazılıb ki, orada donmuş qar bəbiri var. Və orada çalışırdım ki, axtarım orada, onu görə bilərdi. Sözsüz onu görə bilmədim orada. Amma gözəl bir yerlərdir. Ümumiyyətlə, Tanzaniya çox gözəl bir ölkədir. Orada Kilimanjaro-dan başqa milli parklar, gözəl milli parklar var. Çox maraqlı bir yer var, Zanzibar orada yeri var. Orada demək olar ki, siz tarixləri görürsünüz də. Orada həm də ərəblərin vaxtı var Zanzibarda, orada müsəlmanlar yaşayırlar. Tanganyika, kontinental Tanzaniyada. Orada siz, deməli, Masai milləti görə bilərsiniz. Onlar öz qanunları ilə yaşayırlar. Necə ki, əsrlərlə bizdən qabağı yaşayırlar, elə də yaşayırlar. Ovla məşğul olurlar. Bəlkə çox maraqlı bir yerlərdir. Maraqlıdır, neçə gün lazım olur sizə dağdan asılıdır. Bir zirvəni fəth etməyə? Dağdan asılıdır. Sözün açığı, biz fəth sözü işlətmirik. Biz deyirik ki, qalxıb sağ salamat düşürük. Zirvələr, dağlar ümumiyyətlə nə pis, nə yaxşı deyirlər. Demək olar ki, çox təhlükəli bir yerdir. Bu, mənim sözlərim deyil. Bu, Reinhold Messner'in sözləridir. Dağ həmişə sizdən güclüdür. Və biz dağla mübarizə aparmırıq. Biz öz-özümüzlə mübarizə aparırıq dağlarda. Ona görə demək olar ki, biz öz-özümüzü fəth edirik. 7 milli zirvələrə ümumiyyətlə, bir 3 həftə lazımdır. Sizin bədən aklimatizasiya almalıdır, öyrəşməlidir yüksəliyə. Sonra da imkan olanda, hava şəraiti yaxşı olanda siz qalxırsınız və düşürsünüz aşağı. Ola bilər ki, qalxa bilmirsiniz. O, şans kimi bir şeydir. Balaca dağlar üçün, Elbrus üçün tutaq ki, 5642 metrə, o dağ üçün 5-7 gün yetər, lazımdır. Siz az öncə dediniz, elə dağlar olur ki, siz oraya ümumiyyətlə qalxa bilmirsiniz. Olub mu ki, yarı yoldan qayıdasınız? Olub, əlbəttə. Olub, deməli... Səbəblər nələr olub? Məndə 78 dənə uğurlu ekspedisiya olub. Onlardan da, ondan başqa bir 15 dəfə uğursuz ekspedisiya olub məndə. Amma burada heç bir problem yoxdur. Ya hava şəraiti pis oldu, ya nəsin marşrut orada, marşrutda bir problem vardı, ya özüm xəstələnmişəm. Yaşayışdır. Həmin Reinhold Messner dünyanın ən güclü alpinistlərdən biri, o ilk insandır ki, bütün 14-8 minlik zirvələri tək və oksigensiz qalxıb bu zirvələrə. O, həmişə deyirdi ki, deyir, sağdır hal-hazırda, o deyir ki, mən heç vaxt özümü ən güclü alpinist saymırdım. Və mən hamısından çox, bəlkə zirvəsiz evə qayıdırdım. Düz bir sözdür, nəyə görə ki, əgər alpinist çox özünü riskə salırsa, tutaq ki, orada vaxtında özünə qayıtmaq komanda verməsə, hələ ola bilər ki, o heç vaxt dağdan düşə bilməz. İlk ekspedisiyalar Everestdə 19-cu əsrin axırında başlanıb və hal-hazırda Everestdə 300-ə yaxın meyit dağda siz görə bilərsiniz. Hamısı oradadırlar. Onları aşağı salmaq problemdir.
Ona görə siz mental, fiziki, texniki hazır olmalısınız. İsrafil mənim, Ərəfat ləqəbinin mənası nədir? Nəyə görə sizə verilib o ləqəb? Məndə Falistin əməmi... Əmamə vardı. Deməli, Falistin əməməsi vardı məndə. Haradasa makinlə gedəndə özünü götürdüm onu. Kimsə gördü, Ərəfata oxşayırsan, elə Ərəfat deyirlər mənə. Qoruyurdu ki, gün yandırmasın. Və 8 illik bir yol 2007-ci ildə pik nöqtəsinə çatdı, Everesti fəth etdiniz. Və bu uğura imza atan ilk Azərbaycanlı oldunuz. Necə hazırlaşmışdınız? 1999-cu ildə Qafqaz 99 ekspedisiya, Himalay ekspedisiya olub və orada deməli 3 Qafqaz ölkənin alpinistləri çalışırdılar Everestə qalxmaq. Azərbaycandan Səridan Mursaqulov iştirak edirdi bu ekspedisiyada. Hamısı qalxıblar, amma Sərdən müəllim xəstələnib 7800 metrədə və qalxa bilməyib. Amma gücü alpinistlər bizim balaca Vimpil, Azərbaycan Vimpil'i qaldırıblar Everestdə. Mən oxudum bunu, məqələni oxudum internetdə və ondan sonra başladım, biraz fokusladım Everestdə və başladım yüksək dağlara gedmək. Tutaq ki, keçmiş kommunizm piki, indi İsmail Samani adında dağ, keçmiş SSR-in ən hündür nöqtəsidir. Və 2007-də getdim Everestdə və mən üçün böyük bir məqsəd kimi olub ki, mən Azərbaycan vətəndaşı kimi bizim üç rəngli bayrağı orada qaldırım. Everest üçün mən elə hazırlaşırdım, elə bir ki, özümü elə kosmonavt yerinə qoyurdum ki, demək olar ki, maşın kimi işləyirdim orada. O bayrağı sancdığınız an, təbii ki, yorğunluq, aclıq, sevinçsizləri, bütün bunları birgə yaşamaq nə demək idi? Sirvədə duranda mən elə fikirləşirdim ki, necə belə olub ki, başa düşürdüm ki, bu nöqtə deməli, dünyanın ən hündür nöqtəsidir. Da bundan hündür nöqtə yoxdur. Və mən deyə bilmərəm ki, çox çətinlik çəkirdim onu qalxmaq üçün. Tutaq ki, kommunizm ki, mənim üçün 1000 qat Everestdən çətin idi. Amma Everestdən mən yaxşı tez qalxdım və orada deməli, biz xeylıq video çəkirdik bayrağına, amma dostlardan biri öz kameranı ona verdim. Deməli, o başlayıb mənə şəkil çəkdirməyə. Sonra sürüşüb, kameranı əlindən buraxıb, kamerada aşağı düşüb. Deməli, yaxşı ki, kimsə uşaqlarına öz kameraya şəkil çəkdirib. Bələnşə, onlar olmasaydı, mənə heç şəkil də olmazdı ki, mən Everestdə olmuşam. Amma uşaqlar çəkiblər, sonra mənə yollayıblar. Balaca film kimi var, mən necə bayrağı orada qaldırıram. Ancaq öz fotoaparatım itib orada. Everest mənə üçün obursi zirvələrə qapını açdı. Çünki mən əvvəlcə fikirləşirdim, Everestə qalxaram və ondan sonra bəlkə alpinizmi qutararam, çıxaram təmiz bu idmandan məşğul olmayacaq. Amma həvəsləndim və ondan sonra Rus idman qrupası ilə Kançınçanga, dünyanın üçüncü zirvəsinə qalxdım. Bu ekspedisiya beləncəsinə baxanda, Everestə baxanda, Everestdən çox maraqlı idi və çox güclü sastav idi bu ekspedisiyada.
Bizim kapitanımız Alexey Bolotov olub. Deməli, o çox təcrübəli, çox tanınmış bir alpinistlərdən, dünya alpinistlərdən biri idi. O bizim liderimiz idi. Everestdə mən oksigenlə qalxırdım. Amma burada biz oksigensiz, deməli, bizə şerpalar kömək etməyiblər. Hər şey özümüz eləyirdik. Dağlarda yükləri aparırdıq, çadırları aparırdıq. Kançincanga elə yerləşir ki, bir tərəf Hindistana düşür, bir tərəf düşür Nepala. Və biz Hindistan tərəfindən gəlmişik Koçala aşırıma və oradan Kançincanganı görmüşük. Və elə çıxıb ki, 11 ildən sonra, mənim yadımdadır ki, mən dururdum aşırımda və baxırdım və fikirləşirdim, adam oraya necə qalxa bilər? Və 11 ildən sonra mən zirvədə dururdum, baxırdım, axtardım, orada harada aşağıda o nöqtə haradaydı ki, mən haradan durub baxırdım bu zirvəyə. Bu mənim üçün ən güclü ekspedisiyalardan biri idi. Bir müsahibənizdə mən toyumu da 2017-ci ilin sonuna təyin etmişəm demişsiniz. Yəni Everest-i fəthedim. Yox, sizin qalxdım. Dediyiniz kimi desək, Everest-də qalxım, sonra toy edəcəm. Belə düşünmüsünüz? Bəli, dayım məndən söz götürüb ki, bilirsiniz də, həmişə evdə prestiyirlər, vaxt gəlib evlənmək lazım. Həmişə deyirəm, gözləyir də, bir ildən sonra bir dənə yaxşı kandidatura tapıblar mənim üçün. Və dayım, Zaur dayı, mən möhkəm sıxırdı mənə, vaxt gəlib, İsrafil evlənməlisən, səndən sonra Murad gedir, səndən sonra Teymur gedir, onlar da evlənməlidirlər. Biz onunla danışdıq, kişi kimi. Əgər mən Everestdə qalxaram, deməli, o qızın evinin qapını döyəcək və atası ilə danışacaq, söhbət eləyəcək. Əgər mən qalxmayacaqsa, bu söhbəti bağlayırıq. Və mən peyk telefonuna zəng vuranda daima etdim ki, öz zirvədən zəng vururam. O, mən heç təbrik eləmədim. O, mən başa düşdüm, Maliklə gedib danışıram. Və mən deyim, get danış da. Deməli, get, razılıq götürdük və həmin il, dekabrın ayında toyumuz olub əvvəlcə Moskvada, sonra bir dənə toy olub Bakıda, iki yerdə toy. Deyə bilmərəm ki, əgər qalxmasaydı mən evlənməzdim, əlbəttə evlənərdim. Çünki Mariya da xoşuma gəlirdi. İnanıram ki, o vaxtı mən də Mariyanın xoşuna gəlirdim. Amma belə üçün düzdür, belə üçün olub ki, may ayında mən qalxmışam Everestdə və 6-7 aydan sonra toyumuz olub. 2007-də toyumuz olub. Everestdən çox danışdıq. İstəyirəm, Qafqaz dağlarına aid Puşkinin bir şeiri var. Qafqaz altındadır ən yüksək olan zirvədə mən. Tutmuşam tək uçurum qarlı dağ üstündə qərar. Qara quş uçmağa qalxarsa əgər uzaq bir təpədən, nə qədər yüksək uçarsa, yenə dövrəmdə uçar. Hər halda Qafqaz dağlarını Everestlə müqayisə etmək düzgün olmasa da, Qafqaz dağlarından dünyaya baxmaq yəqin ki, bir ayrı cürdür. Qafqaz dağlarının səyahətiniz barədə istəyərdim danışasınız. Mənə üçün Qafqaz dağlar elə bil ki, yurt kimi bir yerdir. Yüksək dağlara baxanda, Himalay dağlarına, o dağlar adamı tam sıxır, bütün gücləri götürür. Kançincangadan sonra mənə bir 7 ay lazımdır ki, özümə gəldim. Bomboş qayıtdım oradan, bomboş. Və mənim üçün 2 dənə yer dünyada var ki, mən orada güc yığıram. Qafqaz dağları və Alp dağları. Mənim üçün Qafqaz, demək olar ki, evimizdir də. Orada çox gözəl texniki marşrutlar var. Qafqazın ən yüksək zirvəsi Elbrus, Avropanın ən yüksək zirvəsidir. Elbrusda mən ya 16, ya 17 dəfə qalxmışam. Ümumiyyətlə, 20 dənə ekspedisiya olur. 20 dəfə Elbrusa gedmişəm, amma uğurlu 16 ya 17 dəfə olub. Mən sadəcə Elbrusa gedirdim. Amma bir bundan qabaq, biz Firuzla bir yerdə, kəndir yoldaşım, bir yerdə biz gedirik dağlara. Çox güclü bir gənc, Azərbaycan gənc alpinistlərindən biridir. Və bir ayın içərisində biz 6 dənə gözəl Qafqazda yerləşən zirvələri qalxmışıq. Planlarımızda var ki, biz hər il mütləq Qafqaza gedməliyik. Çünki orada çox
gözəl zirvələr var. Çoxsu bilir ki, Qafqazda Elbrus var, Qafqazda Kazbek var. Və sadəcə bu iki dağlara gedirlər. Onlar düzdür, texniki onlar çox asandılar. Amma o biri dağlar var ki, Uşba kimi, Dıx dağı kimi, Kaştan dağı kimi, o Şxelda, o dağlar demək olar ki, alpinist öz ustalığını göstərməlidir. Güclü texnikası olmalıdır onun. Daha çətindir. Çox mürəkkəb marşrutlardır orada. Çox maraqlı və mürəkkəb marşrutlardır. Mən maraqlı idi yüksək dağlara qalxmaq. İndi də mən çox maraqlı idi mürəkkəb dağlara qalxmaq. Və mən çox şadam ki, Firuz kimi naparnik tapmış, özümə kəndir yoldaşı tapmışam. Onun motivasiyası, mənim motivasiyasının güclüdür. Texniki də gözəldir və bir yerdə biz yaxşı tandemlə işləyə bilərik. Və işləmişik keçən il və bu ildə planlaşdırırıq yenə Qafqaza qayıtmaq və bir neçə dənə dağları orada keçmək. Allah qoysa. İsrafil müəllim, siz özünüz də dediniz, alpinizm çox risklidir. Yəni, həyati təhlükəli bir idman növüdür. Ailədən, doğmalardan kənarda qalmaq, bir daha geri dönməmək ehtimalının olması, bu sizi düşündürür, qorxutmurmu? Hər şey, bilirsiniz nəyədən asılıdır? Siz ne cür bu idman növü ilə məşğul olursunuz? Dağlar agresiv bir dünyadır. Orada hər şey ola bilər. Və siz başa düşməlisiniz ki, nə etmək lazımdır ki, qar uçquna düşməyəsiniz, sizin başınıza daş gəlməsin, harada çadır qoymaq lazımdır, necə marşrutu seçmək lazımdır, marşrutu necə keçmək və hansı vaxt, gecə, səhər, nə vaxt marşrutu keçmək lazımdır, nə vaxt marşruta heç cür çıxmaq olmaz. Siz hər şey bunu analiz eləməlisiniz, başa düşməlisiniz, həm də biz deyirik ki, düz reliefi oxumalısınız siz. Siz başa düşməlisiniz, bu reliefdə sizin başınıza nə iş gələ bilər? Deməli, riski azaltmaq əsas məqsəd odur. Riskə getmək düzgün deyil. Çünki əsas məqsəd odur ki, siz sağ-salamat oraya gəlirsiniz, zirvəyə qalxırsınız və sağ-salamat qayıdırsınız evə. Amma ta ki, biz Pakistanda olanda 2013-cü ildə, deməli, biz Nanga Parbata gedmişik. Bu, dünyanın ən mürəkkəb dallardan biridir. Deməli, orada məndən başqa Azərbaycan 2 dənə alpinist olub mənə bir yerdə, beynəlxalq ekspedisiya olub və biz orada yaxşı işləmişik. Deməli, marşrutun mürəkkəb nöqtəsini biz keçmişik, 6100 metrədə düşərgə qurmuşuq. Bizim ekspedisiyada olan alpinistlər kim tutaq ki, xəstələnib, kimin aklimatizasiya ilə vaxtını gəlməyib, özünü pis hiss eləyən uşaqlar aşağıda qalıblar, ana düşərgəsində. Və səhər radiona bizə məlumat gəldi ki, teröristlər gecə vaxtı düşərgəyə girib 11 nəfəri öldürüblər. Alpinizmin tarixində belə ki, faciə bir olmamışdı. Pek telefonla biz əlaqə saxladıq Azərbaycan səfirliyi ilə İslamabadda və ondan sonra İslamabadda bir dənə tanınmış alpinist və onların federasiyasının keçmiş prezidenti Nazir Sabir ona məlumat vermişik və 2 saatdan sonra Pakistan ordusu gəlib helikopterinə oraya, vertolyotlarına və bizi götürüblər oradan. Evə qayıdanda ilk dəfə gördüm ki, yoldaşım ağlayır. Özüm pis oldum, çünki birinci biz dostları itirmişik orada və belən ki, terror aktı görmüşük öz gözümlə. Çünki aşağı düşəndə biz gördük ki, bu yeri gördük ki, harada uşaqları öldürüblər. Çox belən ki, də, nə deyim, bu ildə 5 il olacaq bu ilin ki, o hadisə baş verilib orada. Demək olar ki, hər şey sizdən asılı deyil. Siz texniki, fiziki, mental hazır ola bilərsiniz harada gedmək üçün. Amma nəsə başınıza gələ bilər. Amma demək olar ki, Nanga Parbata deyirlər ki, bu çox təhlükəli bir dağlardan biridir. Anapurna kimi, K2 kimi. Amma demək olar ki, dağ bizə kömək eləyib.
həmin vaxt. Əgər biz yuxarı düşərgədə olmazıqsa, ola bilər ki, mən burada oturmazdım indi. Dağ xilas etdi sizi onda. Dağ bizi xilas etdi, elə demək olar. İsrafil müəllim, dünyanın təxminən 40 zirvəsi, ən hündür zirvəsi və hər birinə də sancılmış Azərbaycan bayrağı. Bunların altında Murad Aşurlunun imzası var. 40-dan çox. Əgər birsə İsrafil ilə Murad 40-dan çox eləmişik biz dağları. Bəzi dağlar var ki, Sovet vaxtında kimsə bizdən Azərbaycandan qalxırdı. Amma Azərbaycan yeni vaxtından, tutaq ki, bizim üç rəngli bayrağı, kommunizm piki, Karjineva piki, ilk biz ya mən ya Murad olmuşuq. Mustaqata, sonra Şimal Amerikada, Canub Amerikada, Mərkəz Amerikada, bəli, bəzi piklər var ki, aşırılırlar orada. İmzaları var. Murad Aşurlunu bir insan, bir alpinist və bir qardaş kimi necə xarakteriz edərsiniz? Murad çox gözəl bir insan idi. O, Moskvada anadan olub və Azərbaycanda ümumiyyətlə 4 dəfə olub. Uşaq vaxtında gəlirdi, bağda qalırdı bizdə. Çox sevirdi Azərbaycanı, çünki gələndə onun üçün, hər şey onun üçün eləyirdi. Qarpuz, yemiş, Moskvada görmürdü, o vaxtı görməyən şeyləri burada görürdü. Deməli, o məndən tez başlayıb dağlara gedmək. 18 ya 17 il yaşında onu göndəriblər, alpinist düşərgəsini göndəriblər. Həmin fan dağlara gedib o. Həmin qadınla, Rufina Arefina bir yerdə gediblər onlar dağlara. Rufina xanımla sonra Murad məni tanış elədi və demək olar ki, Murad məni dağlara gətirib və bir neçə ildən sonra 5-6 il gedmirdi dağlara. 2007-dən sonra başlayıb demək ki, mən də istəyirəm Everestə qalxmaq. Xeyli mübarizə aparırdıq biz, nəyə görə sənə lazımdır. Zaurdaydı, üstünə düşüb, nəyə görə, bəsdə də İsrafil qalxıb, sən ara geyirsən. Murad deyir, yox, mən qalxmalıyam və 6 ildən sonra həmin günü mən qalxan günü ayın 19-u mayın, o da ayın 19-u mayın, mən saat 6-da səhər, o da saat 6-da səhər zirvəyə qalxdı və özünə 4 dənə bayraq apardı. Deməli, birinci Rusiyanın bayrağı, Rusiyadan anadan olub, Amerikan bayrağı, çünki axırıncı 10 il Amerikada yaşayırdı və Amerikanın vətəndaşı oldu. Öz şirkətin bayrağını harada işləyirdi. Və Azərbaycan bayrağına özünə gəldim. Deməli, 4 dənə bayrağı özünə gəldim. Mən qalxanda 1 dənə bayrağım vardı və qalxanda həmişə mən 1 dənə bayrağı götürürəm, Azərbaycan bayrağı. Öz şirkətinin bayrağı da götürmürəm. Sadəcə Azərbaycan bayrağı. Mən sponsor heç vaxt məndə olmayıb götürmürdüm. Mən Muraddan biraz sərt idim. Amma Murad çox yumuşaq, çox mehriban bir insan idi. Və bizim üçün çox böyük bir etki idi. 2014-də itirmiş onu Amadablamda. Amadablam dünyanın ən gözəl dağlarının biridir. Nepal mirvarisi deyirlər ona. Çox gözəl, həqiqətən çox gözəl dağdır. Və Murad ilk Azərbaycanlı kim oraya qalxıb və yenə Azərbaycan bayrağı orada qaldırıb. Amma aşağı düşəndə onun ipi qırılıb, həmin də düşüb dağdan. İsrafil müəllim, qar bəbiri fəxri adını qazanan ilk Azərbaycanlısınız. 4 nəfər var ki, onlar hazırlaşırlar. Keçmiş SSR-in 5 ən hündür zirvələrə qalxan alpinistə bu ad verilir. Deməli, bu Lenin piki, Karjinevski piki, Xantengri piki, Pobeda və Kommunizm piki. Hamısı Xantengridən başqa 7000-dən yüksəkdirlər. Ən çətin və ən mürəkkəb dağlardan, o 5 dağlardan Pobeda dağı. Çünki Pobedanın çox pis xəsiyyəti var, orada yaxşı hava olmur, demək olar ki, olmur. Bəlkə qısa bir pəncərə olur yaxşı havanın, onu istifadə eləmək lazımdır, qalxmaq. Amma mənə də çox uğurlu olub, çünki 2009-cu ildə mən həm Xantengriyə qalxdım, Həm də ondan sonra aşağı düşdüm, getdim Pobedaya qalxdım. Onlar bir regionda yerləşirlər və məndə uğurlu olub. Mən
Ümid edirəm ki, həm Firuz, həm Sirxan, həm İsmail, onlara da bir zirvə qalıb da. Pabedir, gələcəkdə, ola bilər ki, bu ildə ya gələn ildə ya bu yaxınlarda, yaxın illərdə Qarbabiri adını qazanacaqlar. İsrafil müəllim, mənə bir alpinistin fobiyaları maraqlıdır. Alpinistlər nədən qorxur, bəli? Ölümdən. Qaruçqundan. Yəni, düşünürəm, bəlkə qorxusuz insanlardır, yəni qorxaraq yəni yox. Zirvələr fəth edir, yoxsa qorxular olurmu? Yox, demək olmaz. Əlbəttə, alpinist cəsur olmalıdır və bir-birini qorumaq lazımdır orada, dağlarda da. Maraqlıdır ki, siz özünüz də dediniz ki, gözünüzün qarşısında dostlarınız, yoldaşlarınız həlak olur və qardaşınız da vəfat edib, amma siz davam edirsiniz. Bu xəstəlik kimi bir şeydir. Deməli, mən bir neçə dəfə məndə olub ki, deyidim, bəs salım, dağlarını qutarıram, dağlara gedmirəm. Və Muraddan sonra çox problemli idi evdə. Ki, bilirsiniz, biz dağlara gedirik ləzzət almaq üçün, amma evdə qalanlar əziyyət çəkirlər. Bu, biraz düzgün deyil. Amma alpinizm bizim üçün xəstəlik kimi bir şeydir. Çünki, deyə bilmərəm də, bu eyfariya, bu adrenalin ki, adamı tutur, 18 ilin içərisində bircə də bir il olub ki, mən dağlarda olmamışam. 2 il bundan qabaq meniskim qırılıb, kizə sürdürdüm dağlarda, meniskim qırılıb və bir il mən dağlara gedə bilmirdim. Dağsız mənə üçün yaşamaq çox çətindir. Mənim üçün bir təmiz hava kimindir. Mən mütləq ildə heç olmasa bir-iki dəfə dağa gedməliyəm. Normal formada mən 3-4-5 dəfə ildə dağlara gedirəm. Enerji mərkəz kimi bir yerdir və onu mütləq qorumaq lazımdır və hörmətlə yaxınlaşmaq lazımdır. Öz batareykalarımı dəyişdirirəm orada. Qayıdanda şəhərə, hamısı deyirlər, bəs salamda, İsrafil qayıdıb, indi işdə proseslər gedəcəklər də. Dağlardan qayıdanda hamısı avtomat günüş başlayırlar işləməyə. Bütün enerjiyi paylaşdırıram, hamıya verirəm də, çalışıram ki, nə qədər enerji götürdüm, çalışıram ki, bütün proseslərə bu enerjiyə geçsin. İsrafil müəllim, dağların təhlükəli olmasından danışdıq. Bəzən deyirlər ki, dağlar canlı olur, bəzi alpinistlər deyir. O qədər canlı olur ki, onlarla ehtiyatlı davranmaq lazımdır. Bəzi adamlar inanırlar ki, Şangri-La var, Şambala var, o Tibetdə yerləşir. Mən bu konsepsiyalardan biraz uzaq adamam. Amma mən həmişə, mən və mənim dostlarım həmişə dağlarda çalışırıq ki, demirəm ki, hörmət göstərməyə, amma özümüzü normal formada çalışırıq ki, orada aparaq. Nə istəyirsiniz eləyiz, mən demişəm ki, dağ həmişə adamdan güclüdür. Və biz dağlarda olanda çalışırıq ki, əgər kimsə bizdən əvvəl nəsə orada zibilləyib, biz çalışırıq ki, onu da aşağı düşürdük. Çünki dağlar elə bil ki, unikal bir yerdir. Onlar həmişə təmiz qalmalıdırlar. Zirvəyə çatdığınız an sevinç daha böyük olur, yoxsa sağ-salamat aşağı düşəndən sonra hiss etdiyiniz qürur? Hansı daha üstündür? Əlbəttə, zirvədə duranda həm eyfariya, həm qəşən bir adrenalin, o ən gözəl momentlərdən biridir. Ən gözəl vaxt bilirsiniz nədir? Siz nə vaxt qayıdırsınız, evin qapını döyürsünüz, qapını açanda o da ləzzətli bir momentlərdən biridir. Başa düşürsən ki, ekspedisiya sona çatdı. Sən sağ-salamat qayıtdın evə, uşaqların yanına, ailənin yanına ya da çox vaxt mən ekspedisiya qutaran kimi gəlirəm Bakıya. Əvvəlcə anam gilə gəlirəm, sonra gəlirəm, qayıdıram evə. İndi səyahətdən gəlmirdiniz? Yox. Mən planlaşdırıram apreldə, aprelin axırında planlaşdırıram gedməyə dağlara. İsrafil müəllim, bir müddət Azərbaycan Alpinizm Federasiyasının prezidenti olmuşsunuz. 6 il. Bəli. Sonra nəyə görə ayrıldınız? Əgər siz nəticə eləmək istəyirsiniz, siz buna çox vaxt
verməlisiniz, çox güc verməlisiniz. 6 il çox intensiv işləmişəm mən və Milli Federasiyadan başqa mən Beynəlxalq Federasiyanın üzvü idim. Beynəlxalq Alpinist Federasiyasının Gənclər Komissiyanın prezidenti idim və buza dırmanman komissiyanın baş katibi olmuşam. Həmin vaxt da Azərbaycan Alpinist Federasiyasının prezidenti idim. Bu, məndən xeylax çox vaxt güc götürüb, ondan başqa mən idmançı kimi də qabağa gedə bilmirdim. Çünki çox gücümü verirdim bu işə və çalışırdım ki, kimətsə kömək edeyim ki, onlar dallara geçsinlər. Sezonları itirirdim, gedmirdim dallara tez-tez. Bir neçə də uğurlu ekspedisiya eləmişik biz. Ümid eləyirəm ki, məndə 5-10 il var ki, mən özüm üçün dağlarda nəticə elə edə bilərəm. Və ondan sonra bəlkə yenə qayıdacağım ictimai işə. Bəzi arzularım var və onların üstündə işləyirəm mən indi. Həm də öz təcrübəmi həmişə qaldırıram və yenə qaldırmaq istəyirəm. Bu, mənim üçün əsas məqsədlər budur. Amma mən demirəm ki, bu ictimai işlər, proseslər mənim üçün nəticə uzaq bir şeylərdir. Yox, bizim uşaqlara mən həmişə dəstək olmuşam və olacaq həmişə. Mənim üçün vaxt ayırıram onlara, çünki mənim üçün də maraqlıdır, onlar üçün də maraqlıdır. Bu, biz bir ailə kimi. Çünki mən sizə deyə bilərəm, kim Azərbaycanda, dağlarda nə edə bilər? Çünki mən indi potensialı görürsünüz. Hər oğlanın indi mən potensialı bilirəm. Çox şadam ki, bu 6 ilin içərisində biz uşaqların nəticə edə bilmişik. Az öncə dediniz ki, planların, məqsədlərin var böyük. Onlar nədən ibarətdir? Mən deməli, Gənclər Komissiyadan çıxdım, amma buza dırmanma komissiyada qalmışam. Mən deməli, beynəlxalq hakiməm. Yarışlar keçəndə mən orada iştirak edirəm, amma idmançı kimi yox, hakim kimi. Və mən çalışıram ki, kömək edirəm ki, bu idman növü qış olimpiyadanın rəsmi proqrama girsin. Ən sevdiyiniz şəhər hansıdır bəs dünyada? Bakı və Moskva, iki dənə şəhər mənim var. Hansı daha doğmadır? Doğma şəhər Bakı ola bilərəm, çünki burada anadan olmuşam. Amma Moskvanı mən sevirəm, çünki Moskvada yaşayıram mən. Və Moskva mənə çox bir şey verib. Əgər mən Moskvaya gedməsəydim, mən heç vaxt dağlara düşməzdim. Və ola bilər ki, telekomla heç vaxt məşğul olmazdım. Bu iki şəhər mənim üçün bir şəhər kimi bir olublar. Bəs ailəniz, övladlarınız barədə bir az danışın. Yoldaşım Maria Əhmədova, indi Maria Aşurlu. Böyük oğlum Aslan Aşurlu, iki oğlum Əli Aşurlu. Və salam, hələlik günah oğlum var, baxaq. Bəs onlar necə dağlara meyil göstərirmi belə deyək? Aslanın 9 yaşı var, Əlinin 5 yaşı var. Bəlkə kim uşaqlarından biri kosmosa uçsun, ya bilməyəm. Sadəcə normal adam kimi böyüsünlər. Amma əgər uşaqlardan biri bir gün deyəcək ki, ata, mən istəyirəm dağlara gedmək, mən onlara yox söz deyə bilmərəm. İsrafil mənim, çox vaxt görürsünüz, xaricdə yaşayan ailələrin övladları öz dillərində danışa bilmir, məsəl üçün. Siz övladlarınızı Azərbaycan dilində danışmaq öyrədirsiniz. Çünki orada normaldır bu, təhsili də rus dilində alırlar. Bu çox önəmlidir, onların formalaşdığı dövrdə rus dilində işidirlər, rus dilində yazırlar, oxuyurlar. Bəs Azərbaycan dilində bilirlər. Mən bilirəm, belə ki, problemlər Bakıda da var. Uzağa gedmək lazım deyil. Hələlik uşaqları çox incitmirəm, amma yay vaxtı onlar gəlirlər Azərbaycana, ulu babanın yanına gəlirlər, orada rus dilində danışan yoxdur ayında. Hamısı Azərbaycan dilində danışırlar orada. Və mən Aslanla, böyük oğlumla mən tez-tez Azərbaycan dilində çalışıram danışmağa. Əli hələlik yox, Əli rus dilində hələlik normal formada çalışır ki, danışır, geç başladı danışmağa. Amma mən ümid eləyirəm ki, yaxın zamanlarda rus dili ilə bərabər öz dilini. Əlbəttə, çünki mən çox vaxt görürəm ki, Rusiyada anadan olan uşaqlar Azərbaycanla
alayğərlərini görmürlər. Özünü Rus kimi bildirirlər onlar. Öz kökləri heç vaxt yadından çıxartmaq olmaz. Bu bizim vətənimizdir. Bizə güc verən bizim, bilməm, uşaqlıqda işlən nağıllar, bizim musiqimiz. Bu bizi gücləndirən budur. Görmüşəm bunu, Muradda görmüşəm bunu. Çünki Murad Rusiyada anadan olub, amma Azərbaycanı çox sevirdi. Çox sevirdi və həmişə deyirdi ki, mən Azərbaycanlıyım. Mən də istəyərdim ki, uşaqlarım da belə işinə böyüsünlər. Baxaq da, Allah göstərəcək, alınacaq ya yox. Amma mən çalışacaq. Musiqi demişkən, hansı Azərbaycan musiqisini sevirsiniz? Klasik musiqanın fanı deyə bilmərəm. Amma bizim cazımızdan çox xoşum gəlir. Vagif Mustafa Zadə, sonra gənclər, İsfar Sarabski, gözəl uşaqlar var bizdə. Sonra bestəkar Vagif Sadıxov, Moskvada yaşayan. Klasik Uzir Həcibəyli. Yaxşı, vətən olan sevginizi bir kəlmə ilə necə ifadə edərsiniz? Mənə həmişə dağlarda nə güc verir? Mən həmişə fikirləşirəm ki, Azərbaycanda kimsə işidir ki, ta ki, bir nə Azərbaycanlı harası gedibsə dağlara və əziyyət çəkir, kimsə dua eləyir ki, hər şey yaxşı keçsin və sağ salamat İsrafil ya o biri bir alpinist evə qayıtsın. Və çoxsu başa düşmürlər, nəyə görə cəmat dağlara gedir, maaşsız, nəyə görə qızıl orada yoxdur, brilliant axtarmırlar, yatırmırlar. Amma burada elə xeyr dua verirlər, elə dəstək göstərirlər. Tutaq ki, mən Everestə gedəndə uşaqlar mənə üçün dəvəçidən doşab gətiriblər ki, bilirlər ki, orada əsas problem olur ki, tutaq ki, bronkit ola bilər, nəsə ola bilər. Onlar sadəcə mənə üçün pişiriblər, bəhməzi gətiriblər ki, mən özü ilə aparım oraya. Bizdə çox güclü alpinistlər bəlkə olmayıb, amma Rus demişkən, Qrupa Padirşki çox yaxşı idi Azərbaycanda bu güc verir. Dəstək. Dəstək yaxşıdır. İsrafil müəllim, ömrünüzün ən unudulmaz, ən yadda qalan imzasını hansı sənədə atmışsınız? Deməli, Everestdə, Kançincangada, Şimal qütbədə, Antarktidada, bütün kontinentlərin yüksək zirvələrdə olunmuş bayraq ki, hansı dalğalanırdı o zirvələrin üstündə. Həmin bayrağı mən Azərbaycan Bayraq Muzeyinə eksponat kimi verdim və mən üçün bir imza kimidir. İndi hal-hazırda onu orada görmək olar. İndi mən sizdən bir imza istəyəcəm. Bizim kameramıza atasınız və çox arzu edərdim ki, bu imza sizin də yadınaşınızda xoş xatirələrlə qalsın. Və sizin kimi maraqlı, güclü və əsil vətənpərvər bir həmsöhbətim olduğu üçün də şadam. Çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun. Mənim üçün böyük bir şərəf olacaq. Çox sağ olun. Təşəkkürlər.